Təşvişə düşməyin. Ümumdən xəbərdarlıq. Ağdərə və Pirəkeşgüldə istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatları məhv ediləcək. Bu barədə Axar Azra Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, 17-21 noyabr tarixlərində istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatlarının təhlükəsizlik qaydalarına riayət olunmaqla Pirəkeşgül qəsəbəsi yaxınlığındakı poligonda, həmçinin Ağdərə rayonu ərazisindəki təlim mərkəzində məhv edilməsi prosesi həyata keçiriləcək. Partlayış səsləri ilə əlaqədar əhalini təşvişə düşməməyə çağırır və narahatlığa heç bir əsasın olmadığını diqqətə çatdırırıq, məlumatda bildirilib. Prezidentdən Zəngəzur dəhlizi ilə bağlı Şaada xəbər. Əminəm ki, Azərbaycanın əsas hissəsini onun Naxçıvan Muxtar Respublikası ilə birləşdirmək üçün bu ilin avqustunda Vaşinqtonda əldə edilmiş razılaşmalar beynəlxalq daşımalar üçün tranzit imkanlarının genişləndirilməsinə töhfə verəcək. Azərbaycanda Zəngəzur dəhlizinin tikintisi başa çatmaq üzrədir. Referans AZ xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev Mərkəzi Asiya dövlət başçılarının 7-ci məşvərət görüşünün iclasında çıxışı zamanı səsləndirib. İlkin mərhələdə 15 milyon ton yük daşıma qabiliyyətinə malik bu dəmir yolu orta dəhlizin əsas arteriyasına çevriləcək, deyə dövlətimizin başçısı əlavə edib. Azərbaycan bu sahədə regionda liderdir. İnformasiya təhlükəsizliyi və kibertəhlükəsizlik strategiyası Azərbaycanın milli təhlükəsizlik arxitekturasının əsasını təşkil edir. Bundan əlavə, Azərbaycan 2030 sosial-iqtisadi inkişaf üzrə milli prioritetlər sənədinə uyğun olaraq rəqəmsal iqtisadiyyatın inkişaf etdirilməsi ölkəmizin əsas strateji istiqamətlərindən biri kimi müəyyənləşdirilmişdir. Biz bu istiqamətdə dövlət və özəl sektorları arasında əməkdaşlığa xüsusi önəm veririk. Axar AZ xəbər verir ki, bu sözləri Prezidenti İlham Əliyevin Beynəlxalq Telekommunikasiya İttifaqının BTI Ümumdünya Telekommunikasiyanın İnkişafı konfransının iştirakçılarına ünvanladığı müraciətdə yer alıb. Azərbaycan bugün 100%lik geniş zolaqlı internet əhatə dairəsi ilə regionda lider mövqe tutur. Rəqəmsal şəxsiyyət sahəsində də ölkəmiz qabaqcıl ölkələr sırasındadır. SIMA adlı biometrik rəqəmsal imza sistemi artıq 3,6 milyon istifadəçi tərəfindən qəbul edilmiş, 80-dən çox dövlət informasiya sisteminə inteqrasiya olunmuşdur. Təsadüfi deyil ki, Azərbaycan BMT-nin elektron hökumətin inkişafı indeksinin ən yüksək kateqoriyası qrupuna daxil olmuşdur. Məqsədimiz növbəti 5 il ərzində bu indeksdə ilk 40 ölkə sırasında yer almaqdır. Ümumdünya Telekommunikasiyanın İnkişafı konfransına ev sahibliyi edən Bakı bugün yalnız qlobal telekommunikasiya mərkəzi deyil, həm də beynəlxalq rəqəmsal əməkdaşlıq məkanıdır. Konfrans çərçivəsində eyni zamanda Bakı şəhərində BMT-nin regional akselerasiya mərkəzinin açılması planlaşdırılır. BMT-nin qlobal innovasiya şəbəkəsinin bir hissəsi olacaq, bu mərkəz region üçün innovasiya və sahibkarlıq sahəsində aparıcı platformaya çevriləcəkdir, Prezident vurğulayıb.